Koreyalı bir qrup gənc mərkəzi məkanları dolaşaraq qeyri-adi bacarıqlarını nümayiş etdiriblər. Gənclər plastik stakanlarla bir neçə saniyəlik şov göstərərək diqqət mərkəzinə düşüblər. Onlar əvvəl stakanları piramida şəklində düzərək 5 saniyə ərzində yenidən əvvəlki vəziyyətinə qaytarmağa nail olublar. Şov zamanı gənclərin əsasən cəldlikləri marağa səbəb olub. Qrup üzvlərinin bu istedadı şəhər sakinləri tərəfindən alqışlarla qarşılanıb.